Sabah Oktyabr'ın 18'i tarihi gündür. 30 yıl bundan evvel Azerbaycan öz devlet müstəqilliyini ilan etmiştir. Bildiğiniz gibi benim teşebbüsümle bizim milli bayramlarımızla bağlı Azerbaycan Milli Meclisi düzelişler edip ve ben hesap edirəm ki bu düzelişler tarihi həqiqətə ve tarihi ədalətə tam uygundur. Çünkü bizim için esas müstəqillik bayramı 28 may günüdür. Azerbaycan Xalq Cumhuriyeti'nin yaranması günüdür. Ve biz haklı olarak fəxr edirik ki, Müslüman aləmində birinci demokratik respublika məhz Azerbaycan xalqı tərəfindən yaradılmışdır. Ve biz bugün müstəqil ölkə olarak Azerbaycan Xalq Cumhuriyeti'nin varisiyik. Azerbaycan Xalq Cumhuriyeti'nin varisidir. 18 oktyabr 91-ci ildə isə müstəqillik bərpa edildi. Ve edilen düzelişler məhz bu uygunsuzluğa son koydu. Ve bunu herkes bilmelidir. Onu da bildirmeliyim ki, mən hesab edirəm ki, o vaxt Azerbaycan rəhbərliyi müstəqilliyi elan edərkən çox əsassız vaxt itkisinə yol verir. Çünkü müstəqillik daha əvvəl, daha tez elan oluna bilərdi. Ve bunu da herkes bilməlidir. Ve biz tarixə ədalətli yanaşmalıyıq. Biz hiçbir ermənilərdən fərqli olarak mifologiya yaratmamalıyıq. Tarihi olduğu kimi bilməliyik və qiymət verməliyik. Çünkü 91-ci il oktyabrında artık bir çox keçmiş müttəfiq respublikalar öz dövlət müstəqilliyini elan etmişdir. Məndə siyahı var. Mən həm sizə, həm də Azərbaycan xalqına bu məlumatı vermək istəyirəm. Çoxları bəlkə bilmir. Birinci keçmiş Sovet Müttəfiq Respublikalar arasında öz müstəqilliyini Litva elan etmişdir. 11 Mart 91-ci ildə. Ondan sonra Gürcüstan 9 Aprel 91-ci il, Latviya 4 May, Belarus 27 İyul, Estonya 20 Avqust, Ukrayna 24 Avqust, Moldova 27 Avqust, Kırgızistan 31 Avqust, Özbekistan 1 Sentyabr, Tacikistan 9 Sentyabr, Ermənistan 21 Sentyabr, Türkmenistan 27 Sentyabr, Azerbaycan 18 Oktyabr. Bu kadar gözləməyin səbəbi nə idi? Ona görə bilirsiniz, mən bu suala cavabı bilirəm. Bu ritorik sualdır. Ona görə 18 oktyabr gününü böyük təmtərağla qeyd etmək, yaxud da ki, kiməsə buna görə minnətdar olmaq tamamilə yersizdir. Sovet İttifaqı dağılırdı. Rusiya Federasiyası özü dövlət süverenliyi haqqında Konstitusiya aktını kabul etmişdi, bizden qabaq. Rusiya çıxdı, Ukrayna çıxdı, bütün qalan respublikalar çıxdı. Azerbaycan rəhbərliyi nəyi gözləyirdi? Kimi gözləyirdi? Ona görə, bilirsiniz, bu tarixi bilmədən düzgün təsəvvür formalaşdırmaq çətindir və gələcəkdə düzgün addımların atılması üçün də bu vacibdir və gənc nəsil də bunu bilməlidir. Tarixi həqiqət belədir. Amma eyni zamanda bizim o ildə digər tarixi həqiqət var. O da 17 noyabr tarixidir. 17 noyabr 1990-cı ildə Heydər Əliyevin təşəbbüsü ilə o vaxt Naxçıvan Muxtar Sovet Sosialist Respublikasının
adı değiştirildi. Sovyet sosyalist sözleri bu hattan götürüldü. Sadece Nakhçıvan Muhtar Respublikası adlandırıldı. Ve 17'si Noyabr 90. ilde Heydər Əliyevin teşebbüsüyle Azerbaycan Xalq Cumhuriyeti'nin üç rəqli bayrağı Nakhçıvan'da resmi bayrağı kimi kabul edildi. Ve bu tarixi videolar var. Ve aynı zamanda Azerbaycan Ali Soveti karşısında vəsatət kaldırıldı ki, oxşar addımı Azerbaycan Ali Soveti de etsin. Ancak bunu etmedi. Əksinə, 91-ci ilin yazında Sovet İttifaqı çərçivəsində keçirilmiş referendumda Sovet İttifaqının saxlanmasına dair referendumda o vaxtki Azərbaycan rəhbərliyi xalqın iradəsinə zidd olaraq o referendum nəticələrini saxtalaşdıraraq Sovet İttifaqının saxlanmasına elə bir ki səs verdi. Ancaq Heydər Əliyev qoymadı ki Naxçıvanda bu referendum keçirilsin. Bax, indi baxın, müstəqiliyə aparan addımlar hansılar? Müstəqiliyə aparan yollar hardan keçirdi? Ona görə 18 oktyabrla bağlı sabah mənim Azərbaycan xalqına təbrikim dərc ediləcək. Ancaq eyni zamanda mən istərdim ki, hər kəs bu tarixi bilsin və müstəqilin əsas səbəbkarlarını tanısın. Bizim müstəqilimizə gedən yol məhz 17 noyabr 90-cı ildən başlamışdır ki, bax, indi dövlət bayrağımız olan üç rəngli bayrağı dövlət bayrağı kimi təsis edildi.